Son dəqiqə. Delta ştammının yeni variantı aşkarlandı. Ətraflı videoda. Xəbərə keçməmişdən öncə kanala abunə olmağı və bəyənməyi unutmayın ki, xəbər hər kəsin qarşısına çıxsın. Norveçdə koronavirusun delta ştammının yeni variantı AY63 aşkar edilib. Axaras xəbər verir ki, bu barədə Norveçin Milli Səhiyyə İnstitutu məlumat yayıb. Bildirilir ki, AY63 variantı hələ iyun ayında institut mütəxəssisləri tərəfindən aşkar edilib. Bundan sonra krallığın müxtəlif yerlərində yeni növə yoluxma qeydə alınıb. Sözgedən virus növünün digərlərindən daha yoluxucu olmadığı güman edilir, deyə Axarazdan bildirilir. Mərt TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.